Tam salam. Ekonometrika dərslərinin ilk videosuna xoş gəlmişsiniz. Bugünkü mövzumuz əsasən nəzəri, sonda isə sadə bir EVIS proqramı tətbiqi olan tətbiqini göstərəcəm. Yəni bu dərsimiz bu cür bitəcək. Növbəti dərslərdə isə əsasən praktikaya, demək olar ki, dərsimizin 90% praktika olacaq. Başlayaq ekonometrikadan. Ekonometrika nədir? Ekonometrikada adından göründüyü kimi ekonom və metrik sözlərinin birləşməsindən yaranmışdır və ekonometrika 3 fənnin, 3 ixtisasın birləşməsindən yaranır. İqtisadiyyat, riyaziyyat və statistika. Təbii ki, iqtisadiyyatın nəzəri tərəfi sizə lazımdır. Riyaziyyat və statistika biliklərinizdə nə qədər güclü olsa, siz hamısını birləşdirib tam bir şəkildə ekonometrikanı, regressionlarınızı ola bilsin, modellərinizi ola bilsin, hipotezlərinizi tam dəqiq verə bilərsiniz. Ekonometrikanın əsas məqsədi siz hal-hazırda əlinizdə olan məlumatları dəyərləndirib, onların üzərində proseslər aparıb, gələcək illəri, gələcək ola bilsin ki, productionınızı predict eləyə bilərsiniz. Tutalım ki, sizin əlinizdə bu ilin GDP-sinin məlumatları var. Siz bundan istifadə edirsiniz və gələn ilin GDP-sini tapa bilərsiniz. İqtisadiyyatın, yəni ekonometrikanın metodologiyası nədir? Ekonometrika metodologiyası hipoteziz, sonra forecast, sonra datanı obtain eləmək, yəni əldə eləmək datanı, sonra bəzi modellərin qurulması, yəni ekonometrika deyəndə bunun hamısını edirsiniz. Həm nəzəri, həm praktik edirsiniz. Yəni məncə daha yadda qalacaq bir fəndir. Çünki nəzərdən çox praktikaya yönümlü bir ixtisas olduğu üçün daha yadda qalacaq bir şeydir. Ekonometrika haqqında bu qədər. İndi keçək necə bəzi statistik biliklər, bəlkə də bilirsiniz, bəlkə də təkrar olacaqsa, amma bunları bilmək məcburiyyətindəsiniz. Çünki siz data üzərində işləyərkən nəyin necə olduğunu az da olsa bilməlisiniz. Bəlkə də bilirsiniz, bunları təkrar kimi olsun. Bilirsiniz, videonu qabağa edə bilərsiniz. Population var, sample var. Deməli, population nədir? Belə bir nümunə çəkək. Deyək ki, bizim universitetdə 5000 tələbə oxuyur. 5-6000, bilməyəm, dəqiq sayın. 6000 tələbə təhsil alır və biz istəyirik ki, bu tələbələr təhsil sisteminə nə qədər razı qaldığını ölçək. Nə qədər razı deyək ki, yaxşı ya pis. Yəni, tam 3 kateqori olsun. Yaxşı, orta və pis. Bunları bilmək istəyirik. Bunun üçün biz bu 5-6000 tələbədən sorğu almağımız çətin məsələdir. Bu vaxt, enerji, pul, yəni bayağı bir şeylər tələb eləyir. Bunun üçün də biz bir sample götürürük. Məsələn, 1000 nəfər. 1000 nəfər də çoxdur 5000 nəfərə görə. Deyək ki, 1000 nəfər. 1000 nəfərdən sorğu alırıq və deyək ki, ortalama çıxdı ki, hər kəs təhsil sisteminə razıdır. Əgər bu təhsil sisteminə razıdırlarsa, toxunmalı, siz burada sample seçərkən toxunmalı olacağınız bir şeylər var. Yəni, xüsusi case-lər var ki, siz bura toxunmalısınız. Yəni, razıdır, tamam. İndi sual verə bilərlər ki, sənin datanda bütün kurslar daxildirmi? Yəni, bizim universitet, mən Bakı Mühəndisliyi Universitetində təhsil alıram. Foundation-dan, deyəlim ki, var idi bizim vaxtımızda, deyək ki, yəni, son bir ildir, deyəsən, Foundation-ı yığışdırıb. Nəyəsə, deyəlim ki, 2 il bundan qabaq götürülüb bu sample. Sual verəcəklər, Foundation-da təhsil alanları nəzərə almışsınızmı? Birinci, ikinci kursda təhsil alanları nəzərə almışsınızmı? Tutam ki, siz 1000 nəfər hamısını seçmişsiniz ikinci, üçüncü kurslar. Və siz deyirsiniz ki, hər kəsə razı ikinci, üçüncü kurslar təhsildən razıymış. Amma bunu hamıya şamil edə bilmirsiniz axı. Çünki Foundation və 3-4 kurs, birinci, ikinci, üçüncü, dördüncü kurslar hamısı bir yerdə tutam 5 kurs deyək. Bu 5-inin də verdiyi qərar deyil axı, bu 2-ci və 3-cü kursların verdiyi qərardır. Ona görə də siz tam 1000 nəfər seçdiniz, 200 nəfər
Hər bir kursdan 200 nəfər seçməlisiniz ki, verdiyiniz sonda bu qərar həqiqətən dəqiq olsun. Və sonda bir dənə də soruşa bilərlər. Seçdiyiniz burada hər kəs, yəni həm qadın, həm kişi daxildirmi? Təbii ki, yəni normalda el olacaq daxil, sadəcə sual verirlər. Əgər elə deyilsə, bu daha bir sıxıntı olur. Çünki qadınların fikri ayrı, kişilərin fikri ayrı, hər kəs bir fərddir, yəni hər kəsin fikri fərqli olar. Ona görə bu mövzulara toxunmalısınız. Yəni, hər incəliyin, seçdiyiniz sample общий population-a tam əhatə etməlidir. Və bunlar haqqında bu qədər. İndi variablar haqqında danışaq. Deyək ki, biz millətdən bunu bitirdik, indi variablar keçək və hər kəsdən indi şəxsi məlumatlarını alırıq. Şəxsi məlumat deyəndə yaşını, boyunu, cinsini, sonra nə ola bilər, gözünün və saçının rəngi deyək ki. Məsələn, mən öz məlumatlarımı verim. Tam ki, boyum 1.79, çəkim 1.71, cins kişi, yaş 22, göz rəngi qəhvəyi, saç qara. Fikir verirsiniz, bu dediklərim hamısı bir dəyişəndir. Bunun hərəsi bir məlumatdır. Variable gedir. Datada onlar hamısı bir variable sayılır. Bir az da fikir verirsiniz, görürsünüz ki, iki növ məlumat dedim sizə. Həm quantitative, yəni rəqəm olaraq, həm də ki, yazı şəklində yazılan məlumatlar dedim sizə. Məsələn, göz rəngi qəhvə idisə, siz bunu normalda təbii ki, dam qərabı demirəm. Normalda siz bunu yazı yazacaqsınız ki, qara, gözün rəngi sütunundan qara yazacaqsınız və yaxud da ki, qəhvə, təbii ki, gözün rəngi sonra yazacaqdır. Amma yaşını və yaxud da ki, çəkisini yazmayacaq, 20 kilo, belə yazmayacaq. 20 yazacaq, bitdi. Yəni, burada təbii çəki 20 olmayacaq, yaş 20 olabilir. Çəki tutam ki, 80-i sözlə yazmayacaq, bu rəqəmlə yazılmalıdır ki, bu da numerik olduğunu göstərir. Bu nə deməkdir? Deməli, vərəl bunlar da iki növdür. Öz arasında iki yerə bölünür, həm numerik, həm də ki, kateqorik formada. Numerik yazılabilir, yəni rəqəm olur, kateqorik isə qualitative, əsasən bu dediyim qualitativdir, yəni ki, sənin hər hansı bir keyfiyyətini deyir. Ona da kateqorik data adlanır. Və bu quantitative datanın da özü iki hissəyə bölünür. Biri var discrete variable-lar, biri var continuous variable-lar. Discrete variable-lar olur ki, siz sayıla bilən şeylərdə, məsələn, tam ki, nə deyək? Deyək ki, universitetin oxu zalında neçə dənə kompüter var və yaxud da ki, toplam universitetdə nə qədər ağlı ürəfə var. Bunlar hamısı sayıla bilən bir şeydir, elə deyilmi? Yəni, sayırıq və sonra nəticəyə gəlirik. Bunlar diskretdirsə, bir də var, continuous variable isə ölçülə bilən bir şeydir. Tam ki, boy, çəki, otağın temperaturu, təbii ki, bunun hərəsi bir formada ölçülür. Çək tərəzi ilə, termometr ilə ölçülür temperatur. Yəni, bu tərəzdə. Quantity, yəni continuous variable ölçülür. Discrete variable isə sayılır. Bu cür yadda saxlaya bilərsiniz rahat formada. Bir də var data. Biz bu aldığımız məlumatları Excel-də yazsaq, qəşəng səliqəli formada yazsaq, sətir, sütun, hamısı yerindədirsə, buna toplam biz bir data deyə bilərik. Gəlin ki, datada adları yazırıq da, elə deyim. Məsələn, neyim yazdıq? Kamran. Və onun qarşısına başlayırıq məlumatlarını yazmağa. Düzdür mü? Məsələn, kolumun adı neyindir? Kamran. Birinci sütununa Kamran gəldi. Adı. Kamranlı, yaşı, cinsi, sonra boyu, təhsili, xarici dil bilik falan. Bunun hamısı bir variable, bir sütunda olan variable-lar. Bunlar isə observation adlanır. Yəni, bir sütun observation-dır və bu observation-a daxil olan hər hansı bir məlumat isə variable adlanır. Yəqin ki, bu da sizə tam aydın oldu.
Sonra dediyini datadan danışdıq. Yəni belədir falan. İndi bu datanın da növləri var axı. Data növləri hansılardır? Time series datası var. Cross section datası var. Bir də ki panel datası var. Time series datası odur ki, illərin ardıcıllığı, görürsünüz, vaxtların ardıcıllığı. Məsələn, 1998-dən 2010-cu ilə qədər üzr istəyirəm. 1998-dən 2012-ci ilə qədər olan Azərbaycandakı GDP-lərin sayı, yəni GDP-lərin sayı artımı və yaxud da düzülməsi, görürsünüzmü, illər artdıqca GDP-lər dəyişir. Bu o deməkdir ki, bizim bu datamız time series datasıdır. Time series təbii ki, həm aylıq ola bilər, illik, 4 quarterly falan, yəni bu təbii ki, datadan asılıdır. Cross section datası var. Cross section datası nədir? Eyni ildə 3 müxtəlif ölkənin məlumatları ola bilər. Məsələn, deyək ki, 2012-ci ildə Azərbaycanın eksportları, bu eksportun necə deyim, yəni ki, xaricdə satdığı mallar, xaricdə çıxartdığı mallar deyək. Bunlar 3 ölkəyə görə dəyişə bilər. Təbii ki, hər ölkədə eyni olmayacaqdır. Azərbaycan, Qazaxıstan və Rusiyanı götürsək, 2012-ci ildə, eyni ildə müxtəlif ölkələrin, müxtəlif ölkələrin məlumatlarına baxırıq. Bu cross-sectionda, yenə deyirəm, eyni il, fərqli olan ölkələr və onların məlumatları olur. Yəni, bir var bir məlumat. Bir müxtəlif illərdə eyni ölkələrin məlumatı, bir də var eyni ildə müxtəlif ölkələrin məlumatı. Bu cross-section. Bir də var panel datası. Panel datası nədir? Bir növ, bir balaca. Ya da sonra time series deyən, yoxşu, yəni tutalım, Azərbaycanın 2010, 2011 və 2012-ci ildəki eksportlarının miqdarı, Rusiyanın 2012-2011-də 2012-də olan miqdarı və Qazaxıstanın 2012-2011-də 2012-də olan eksportlarının miqdarı. Təbii, bunlar hər ölkədən dəyişir. Bu zaman görürsünüz ki, 3 müxtəlif ildə 3 müxtəlif ölkənin məlumatları verilir ki, bu da panel datası adlanır. Sonra source of data var. Datanı yəni əldə edə bilmək formaları olur. Biri var experiment forması, biri var observational forması. Experiment odur ki, sən bir investisiya buraxırsan və bu investisiyanın nəticəsində və yaxud da siyasətin nəticəsində bu eksperimentdən aldığın məlumatları data şəklində yazırsan. Biri də var observation formatı, yəni müşahidə edirsən və yazırsan. Sən fərqləri bunlardır ki, eksperiment datada baxa başa gələ bilir, amma daha dəqiqdir. Observational data isə daha ucudur, amma daha dəqiq deyil. Fərq bunlar arasında, bunlar arasındakı fərq budur. Measurement var, variable-ların measurement scales var. Yəni ki, bunlar arasında olan ölçü fərqliləri var. Məsələn, deyək ki, GDP. GDP 2010-dan 2012-yə qədərdir. Belə deyil. 2010-dan 2012-nin arasında olan GDP-lər arasında biz nisbəti tapa bilərik, taparaq, fərqi tapa bilərik, tapa bilərik. Nature ordering tapa bilərik, tapa bilərik təbii ki. Sonra interval scale variable-lar var. Əgər bu, bunları illərə aiddir. İllərlə, illər, məsələn, 2010 və 2011 arasında biz necə nisbət tapa bilərik? Tapa bilmərik, amma 2010 və 2012 arasında fərqi tapa bilərik də. Nature ordering ilə tapa bilərik. Sonra ordinal scale variable-lar var. Ordinal scale variable-lar isə income groups of population-dır. Təbii ki, bu income groups of population demək odur ki, tam ki, belə bölək. Zəif, orta və yaxşı deyə bir qrupa bölürüksə, biz burada nə nisbət tapa bilərik, nə fərq tapa bilərik, sadəcə nature ordering-i tapa bilərik. Nominal scale variable-lar. Nominal scale variable isə gender-dir. Kişi və yaxud da şey qadın. Burada biz nə nisbət tapa bilərik, nə nature ordering-i tapa bilərik, nə distance tapa bilərik. Variable-ların da fərqi, yəni measurement scale forması da bu cürdür.